Cəfər Cabarlı adına Azərbaycan Film Kinostudiyasında yazışı İsmail Şıxlının ssenarisi əsasında rejissor Hüseyin Seyidzadə Dəli Kür adlı yeni bədii film çəkir. Müxtəlif xarakterli, müxtəlif taleyli insanların gələcək ekran həyatını yaradan aktyorlardır. Onlarla iş rejissordan böyük bacarıq və məharət tələb edir. Hazırda filmin Qori seminariyasında tələbələrin üsyanını əks etdirən səhnəsi çəkilir. Dəli Kür filmi yaxın vaxtlarda ekranlara buraxılacaqdır. Rejissor Hüseyin Seyidzadənin başçılıq etdiyi yaradıcılıq qrupuna müvəffəqiyyət arzu edirik.